18 nəfər mütəxəssisdən və bütün lazımi tibbi avadanlıqlarla təchiz olunmuş 2 nəqliyyatdan ibarət diagnostika kompleksi dünəndən etibarən xərçəng və xərçəng yönü xəstəliklərin aşkar olunaraq nəzarətə götürülməsi məqsədilə Balakən rayonunda əhalinin müayinəsini başlayıb. Artıq 1000 nəfərə yaxın sakin müayinə xidmətlərindən yararlanıb. Hər bir kəsin imkanı yoxdur ki, Bakı şəhərinə getsinlər, müalicə alsınlar. Bu bizim üçün əlverişli şəraitdir. Müayinələr zamanı aşkar edilən hər hansı bir xəstəliklər də profili üzrə mütəxəssislərə yönəldilir. Aşkar olunan xəstələr barəsində Balakən rayon mərkəzi xəstəxanasına tam məlumat veriləcəkdir ki, həmin xəstələrin Bakıya gələrək müayinə olunmalarına demək köməklik göstərsinlər. Bütün respublika ərazisini əhatə edən mobil diaqnostika kompleksi artıq ölkə ərazisinin 82%-ində əhaliyə xidmət göstərib. Pərvanə Mustafayeva, Vüsalə Carçıyeva, Bəşir Rəhimov, Kanal S xəbər.